Baxırsınız, hazırda Azərqol Açıq Səhmdar Cəmiyyətinin inzibati binasındayıq və burada mətbuat konferansı keçirilir. Mətbuat konferansı ötən ilin yekunları və qarşıda duran vəzifələrə həsr olunub. Hazırda isə cəmiyyətin idarə heyətinin sədri Zakir İbrahimov çıxış edir. 20-ci ildə gördüyü işlər haqqında və bu il planlaşdırılan işlər haqqında ictimaiyyətə məlumat verməkdir. Bu Azərqold Qapalı Səhmdar Cəmiyyəti üçün ikinci, yəni nisbətən gənc cəmiyyət üçün ikinci media konferansıdır. Mən hətta görürəm bəzi jurnalistlər keçən ildə iştirak etmişdir. Mən də Axşı müəllim siz idiniz. Siz report azdansız deyəsən. Bir də Samirə xanım üzü danış gəlir. Çox sağ olun, göstərdiyiniz maraq və diqqətə görə. Məlum olduğu kimi 2020-ci il bütün bəşəriyyət üçün fərqli təsiratlarla yadda qaldı. COVID-19 adlandırılan təhlükəli yoluxucu xəstəliyin müşahidə demək olar ki, bütün dünya ilin əhəmiyyətli hissəsini sərt karantin rejiminin məhdudiyyətləri ilə yaşadı. Bu məhdudiyyətlər insanların məişətindən tutmuş qlobal iqtisadiyyata, ölkələr arasında münasibətlərə qədər öz mənfi təsirlərini göstərdi. Böyük insani itkilər və qlobal iqtisadi böhranla üz-üzə qalan dünyada dövlətimizin həyata keçirdiyi tədbirlər nəticəsində ötən il ən az mənfi təsirlərlə başa vuran ölkələr sırasında Azərbaycan olmuşdur. Covid-lə mübarizə çərçivəsində ölkəmizdə effektiv addımlar atıldı. İqtisadiyyatımızın eləcə də vətəndaşların sözü gedən təsirlərdən qorunması üçün dövlətimiz tərəfindən bütövlükdə 2,5 milyard manatdan artıq dəstək göstərildi. Sözü gedən dəstək çərçivəsində işsiz və iş yerini müvəqqəti itirmiş şəxslərə bir neçə dəfə 190 manat bir dəfəlik ödəmə verilərək toplam olaraq 450 milyon manat vəsait məbləğində yardım ayrılmışdır. Bununla yanaşı koronavirusla mübarizə məqsədi ilə birbaşa olaraq 644 milyon manata qədər vəsait və digər ödəmələr edildi. Ölkənin ümumilikdə gəlirlərinin azalmasına baxmayaraq 2020-ci ildə pensiya ödənişləri 2019-cu illə müqayisədə 20%, sosial müavinətlər isə 15% artdı və ümumilikdə ödənişlər 2 milyondan çox vətəndaşımızı əhatə etdi. Bütün qlobal mənfi təsirlər fonunda ölkə iqtisadiyyatı təqribən 4%-dən bir qədər çox azaldı, amma eyni zamanda qeyri-neft sənayemiz 11%-dən çox artdı. Qeyri-neft sənayesinin 11%-dən çox artması real iqtisadiyyatın, qeyri-neft iqtisadiyyatının inkişafı deməkdir. Bütün bunlarla yanaşı başa vurduğumuz 2020-ci ildə ölkə tarixinin ən parlaq səhifələrindən biri yazıldı. Ötən il sentyabr ayında düşmən təxribatlarına cavab olaraq əks hücum əməliyyatları ilə başlayan vətən müharibəsi Müzəffər Ali Baş Komandanın qətiyyəti, xalqımızın birliyi və şanlı ordumuzun gücü sayəsində ölkəmizin düşmən üzərində layiqli qələbəsi ilə başa çataraq 30 illik işğala son qoyuldu. Beləliklə, tariximizin ən qürurlu səhifələrindən birini yaşadık. Ali Başkomandanımız 10 noyabr tarixində xalqımıza və bütün bəşəriyyətə Azərbaycanın haqq savaşından qalib çıxdığını və Qarabağ münaqişəsinin bitdiyinin müjdəsini verdi. Bu böyük zəfər qətiyyətli siyasi iradə və əzmin nəticəsində və ilk növbədə qəhrəman igidlərimizin qanı bahasına əldə edildi. Bu qələbədə mənfur düşmənə qarşı inanılmaz sücəyyətlə vuruşan, öz həyatını qurban edən şəhidlərimizin payı əvəzsizdir. Onların arasında Azərqoldun əməkdaşları Muxtar Qasımlı və Rauf Əsgərov da var. Cəmiyyətimizin işçiləri Kapitan Ruslan Muradov,
Xocavənd, Qubadlı və Şuşa istiqamətində. Baş leytinant Tərət Tağıyev Gədəbəyin mühafizəsində. Əskərlər Sərxan Abbasov, Şahin Ağacanov, Elmir Verdiyev, Seyran Əliyev, Xocavənd, Cabrail, Füzuli, Zəngilan, Qubadlı və Şuşa istiqamətlərində gedən döyüşlərdə fəal iştirak edərək nümunəvi xidmətləri ilə fərqləndilər. Onların hər biri, eləcə də bu mübarizədə şəhid olan bütün qəhrəmanlarımızla fəxr edirik. Şəhid olan bütün hərbiçilərimizi qürurla anır. Onların ailələri, yaxınlarına başsağlığı verir. Yaralılara şəfa diləyirik. Bütün vətən müharibəsi qazilərinə fədakarlığa görə təşəkkür edirik. Azərqol ötən ildə yaşanan məhdudiyyətlər və çətinliklərə baxmayaraq, 2020-ci ili də böyük nailiyyətlə başa vurmuşdu. Şirkətimizin ötən ilin fəaliyyət planının tam ölçüdə icra edilməsində nail olması bizim əsas hədəflərimizdən idi. Cəmiyyətin fəaliyyət sahələrinə üzrə işləri plandan daha artıq və tam qrafik üzrə yerinə yetirilmişdir. Şirkətimiz regionlarda yeni mədənlərin işə salınması, iqtisadi səmərəliyinin artırılması istiqamətində fəaliyyətini ötən ildə də uğurla davam etdirmişdir. Əvvəlcə qeyd etdiyim kimi, yarandığı gündən etibarən beynəlxalq standartlara əsaslanan korporativ idarəetmə prinsiplərinin tətbiq edildiyi Azərqol Qapalı Səhmdar Cəmiyyəti 2020-ci ildə də öz fəaliyyətini Azərbaycan Respublikası Prezidentin sərəncamı və müvafiq qanunvericilik aktlarına, həmçinin cəmiyyətin ümumi yığıncağı qismində çıxış edən Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi tərəfindən 2035-ci ilə qədər ilədək olan dövr üzrə inkişaf strategiyası və illik fəaliyyət planına, habelə cəmiyyət daxili prosedurlar, qaydalara, siyasətlərə, təlimatlara və digər aktların tələblərinə uyğun şəkildə qurulmuşdur. Hesabat ili ərzində cəmiyyətin müşahidə şurasının ümumilikdə 5 iclası keçirilmişdir. Ötən il ölkəmizdə aparılan davamlı struktur islahatları və iqtisadiyyatın səmərəliyinin daha da artırılması istiqamətində görülən tədbirlər çərçivəsində Prezident İlham Əliyevin 2020-ci il 5 noyabr tarixli fərmanı ilə Azərqol Qapalı Səhmdar Cəmiyyəti Azərbaycan İnvestisiya Holdinginə idarə edilməsinə verilmiş. Bununla da cəmiyyətimizin fəaliyyətində yeni bir mərhələ başlanmışdır. Heç şübhəsiz bu qərar dağ mədən sahəsində azad bazar münasibətlərinin hər tərəfli dayanıqlı inkişafının sürətlənməsinə, yeni prinsiplərə söykənən idarəçiliyə əsaslanmaqla QSC-nin iqtisadi inkişafını daha da sürətləndirəcək. Əminəm ki, Azərbaycan İnvestisiya Holdingi ilə qarşılıqlı fəaliyyət nəticəsində cəmiyyətin milli iqtisadiyyatımıza verdiyi töhfələr də artacaq. Ötən il Azərqoldun fəaliyyəti üçün əlamətdar edən addımlardan biri də əlvan metal filizləri hasilatı sektorunun dayanıqlı inkişafının təmin edilməsi məqsədi ilə cəmiyyət tərəfindən bayaq qeyd etdiyim 2025-ci il orta müddətli və 2035-ci il uzun müddətli korporativ strategiyasının təsdiq edilməsi idi. Cəmiyyətin strategiyası üzrə müəyyən edilmiş layihələrin icrası çərçivəsində əsas hədəfləri bunlardır. Cəmiyyətin 2035-ci ilədək illik dövriyyəsi 1 milyard ABŞ dolları dəyərində olan regional miqyasda iri həcmli dağ mədən şirkətinə çevrilməsi, qeyri-neft sənaye şirkətlərindən və işə götürənlərdən biri kimi mədən sahəsində bölgənin ən böyük şirkətlərin sırasında qərarlanması, strateji proqramların icrası üzrə maliyyələşmədə dövlət büdcəsindən asıllığın tamamilə aradan qaldırılması, dağ mədən sənayesinin yan sahələrinin və zərgərlik sənayesinin innovativ tədbiqlərlə inkişaf etdirilməsində fəal iştirak və əsas bazar Azərbaycan olmaqla qonşu ölkələrə genişlənmə potensialın inkişaf etdirilməsidir.
Sadalanan hedeflerin icrası nəticəsində cəmiyyətin səhmdarı olan dövlətə dividendlərin ödülməsi nəzərdə tutulub. Bu il biz ilk dəfə dövlətə şirkətin səhmdarına dividendlərin ödənilməsini planlaşdırırıq. Strategiya çərçivəsində müəyyən edilmiş layihələrin icrası ilə 35-ci ilədək ölkənin məcmu ümumi daxil məhsuluna 8,9 milyard dollara dək həcmində töhfənin verilməsi. Habelə layihələrin icrasının ən fəal mərhələsində 14 min nəfərə qədər işçinin cəlb edilməsi proqnozlaşdırılır. Cəmiyyətin gəlirlərinin proqnozlaşdırılmış məcmu illik artım dərəcəsinin 14% həcmində çatdırılması nəzərdə tutulur. Məlumat üçün qeyd edim ki, 2009-19-cu illər üzrə qlobal mədən sənayesinin məcmu illik artım dərəcəsi 9% olmuşdur. Əminik ki, artıq icrasına başlanılan strateji planlar ölkənin qeyri-neft sənayesinin dinamik inkişafı, iqtisadiyyatın şaxələndirilməsi, bununla da dağ mədən sahəsində əlavə dəyərin, eləcə də məşğulluğun artırılmasını, nəticədə əhalinin həyat səviyyəsinin yaxşılaşdırılmasına mühüm töhfələr verəcək. Ötən il cəmiyyətin nizamnamə kapitalı 50 milyon manat artırılaraq 62 milyon manata qədər çatdırılmışdır. Bu artım məbləğinin 15 milyon manat məbləğində olan hissəsi cəmiyyətin 2019-cu ildə ilin sonuna olan bölüşdürülməmiş mənfəəti hesabına formalaşdırılmışdır. Eyni vaxtda 2020-ci ildə dövlət büdcəsinə ümumilikdə cəmiyyət tərəfindən 12,9 milyon manat vəsait ödənilmişdir. Bu vəsaitin 10,7 milyon manat hissəsi vergi, 2,2 milyon manatdan çoxu isə Dövlət Sosial Müdafiə Fonduna ödənişlər təşkil etmişdir. 2019-cu ildə müqayisədə ödənilmiş vergilər 0,7 milyon manat və ya 6% artmışdır. Ümumilikdə cəmiyyət tərəfindən fəaliyyət dövrü ərzində, yəni 2016-2020-ci illər ərzində dövlət büdcəsinə vergi və sosial köçürmələr formasında 40,8 milyon manat köçürülmüşdür. Cəmiyyətin 2019-cu ilin yekunlarına dair maliyyə hesabatları 2020-ci ildə dərc olunmuşdur. Beynəlxalq maliyyə hesabatları standartlarına uyğun müstəqil auditor şirkətləri tərəfindən aparılan yoxlamalar nəticəsində müsbət rəy verilən maliyyə hesabatlarına əsasən 2019-cu il ərzində üzrə cəmiyyətin xalis mənfəəti 2018-ci il müqayisədə 55% artaraq 12,4 milyon ABŞ dolları təşkil etmiş. Həmçinin digər göstəriciləri də yüksək nəticələr göstəricilər üzrə yüksək nəticələr əldə edilmişdir. Diqqətinizə çatdırım ki, beynəlxalq maliyyə hesabatları standartlarına uyğun olaraq cari ildə müstəqil auditor şirkəti bu tender aparılmış müvafiq satın almalar proseduruna uyğun olaraq PricewaterhouseCoopers şirkəti audit şirkəti seçilmişdir. Və bu il onlar tərəfindən aparılacaq yoxlamaların da müsbət dəyərləndiriləcəyi proqnozlaşdırılır. Cəmiyyət daxili hesablamalara və 2020-ci il üzrə vergi uçotuna uyğun operativ məlumatlara əsaslanaraq qeyd edə bilərəm ki, cari ildə xalis mənfəət ən azı 50 milyon manat civarında gözlənilir. Audit şirkəti tərəfindən rəy veriləcək maliyyə hesabatları ənənəvi olaraq geniş ictimaiyyət üçün açıqlanacaq. Ötən il ərzində cəmiyyətin təsdiqlənmiş stat cədvəlinə uyğun olaraq faktiki 415 nəfər işçi olmaqla, amma mədən ərazisində fəaliyyət göstərən bütün padratçı şirkətləri ilə birlikdə 1200 nəfərdən artıq işçi üçün müasir standartlara cavab verən iş şəraiti yaradılmışdır. Nazirlər Kabinetinin 4 iyun 2019-cu il tarixli qərarına uyğun olaraq cəmiyyət ilk dəfə 2020-ci ildə səmərəllik göstəricilərin illik proqnoz hədəf göstəricilərini Nazirlər Kabinetinin 30 dekabr 2016-cı il tarixli qərarı ilə yaradılmış komissiya ilə razılaşdırmaqla cəmiyyətin müşahidə şurası tərəfindən təsdiq edilmiş və istinad olunan komissiyanın katibliyi qismində Maliyyə Nazirliyinə təqdim edilmişdir.
Bildiğiniz gibi 2020 yıl ərzində ixrac edilən qeyri neft sektoruna ait malların siyahısında qızıl ikinci, birinci olmuşdur və sevindirici haldır ki, bu nailiyyətdə, bu uğurda Azərqoldun da payı mövcuddur. Ötən il cəmiyyətin dünya bazarlarına çıxartdığı qızıl və gümüşün həcmi artmışdır. Belə ki, ötən ildə müqayisədə ixrac edilən qızılın artımı qeydə alınmış və 2020-ci ildə 59,4 min unsiya qızıl və 119,4 min unsiya gümüşün satışından ölkə iqtisadiyyatına 186,5 milyon manat məbləğində vəsait cəlb edilmişdir. Bu da 2019-cu illə müqayisədə 41,5 milyon və ya 29% artımla qeydə alınmışdır. Cəmiyyət tərəfindən istehsal olunan külçə və sikkələrin tərakəndə satışı ötən ildə də uğurla davam etdirilmişdir. 2020-ci il ərzində ümumi dəyəri 1,6 milyon manat olan 1275 ədəd məhsulun satışı həyata keçirilmişdir. Hesabat dövrü ərzində qiymətlərin onlayn sifarişlərin həyata keçirilməsi üçün yaradılan Azergold.gift və sosial şəbəkələr üzərindən həyata keçirilən fəaliyyət ümumilikdə satış dinamikasının da artmasına səbəb olmuş və 2019-cu illə müqayisədə 80% daha çox məhsul satılmış və əldə edilən vəsait 84% artmışdır. Cəmiyyətin göstəriciləri uğurlu maliyyə siyasəti ilə birbaşa bağlı olduğunu qeyd edilməlidir. Bunun əyani nümunəsi kimi QSC-nin fəaliyyəti başlandığı dövrdə səmərəli fəaliyyətin təşkili məqsədi ilə cəlb edilmiş 148,4 milyon ABŞ dolları dəyərində kredit öhdəliyi nəzərdə tutulduğundan bir il daha tez geri qaytarıldı və bunun nəticəsində 2020-ci ildə kreditin tamamilə bağlanması cəmiyyətimizə təqribən 2 milyon manat vəsait qənaət edilməsinə imkan yaratdı və eyni vaxtda bunun daha tez qaytarılması nəticəsində yerli banklarda biz 64,4 milyon dollarlıq kredit xətti cəmiyyət üçün istifadəyə əldə etdik. Hesabat dövrü ərzində perspektiv sahələrdə yeni mədən yataqlarının istismara verilməsi istiqamətində il ərzində Çovdar, Daşkəsən, Köhnə Mədən, Balakən, Qaradağ, Şəmkir, Saziş sahələrini əhatə edən yataqlar və Daşkəsən Dəmir Filiz yatağı ərazisində 75,778 metr buruq qazma işləri görülmüş və 31,000-dən artıq laboratoriya təhlilləri, nümunə üzrə laboratoriya təhlilləri aparılmışdır. Xüsusilə vurgulamaq istərdim, bu rəqəm keçən ildəki rəqəm kimi ümumiyyətlə Azərbaycanın dağ mədən sənayesinin tarixində ən rekord göstərici olmuşdur. Yəni biz keçən ilki rəqəmlərimizi də özümüz üstələdik. Ötən il Çovdar yatağının sulfit mərhələsi üzrə istismarı üçün, həmin mərhələnin istismarı üçün ilkin texniki iqtisadi əsaslandırma sənədinin hazırlanması yekunlaşdırılmışdır. Çovdar yatağının sulfit mərhələsi, yəni yeraltı mərhələsi üzrə kəşfiyyat və tədqiqat işlərinin yekunlaşdırılması nəticəsində yatağın resursları 533,5 min unsiya və ya 16,5 ton artırılmışdır və bu rəqəmlər beynəlxalq məsləhətçi tərəfdən təsdiqlənmişdir. Beləliklə, fəaliyyəti başlandığı dövr ilə müqayisədə cəmiyyətin 2017-2020-ci illərdə qızıl, gümüş və polimetal yataqlarında səmərəli kəşfiyyat və tədqiqat fəaliyyəti nəticəsində beynəlxalq standartlara görə qiymətləndirilmiş və qəbul olunmuş resursların həcmi Çovdar yatağının yeraltı sulfid mərhələsi, Ağyoxuş 1, bu da Daşkəsən Göygöl rayonlarında yerləşir və Filizçay, qeyd etdiyim kimi Balakən rayonda yerləşən yataqların resursları hesabında təsəvvür edin 179 min unsiyadan
4.447.000 unsiye adet artırılmıştır. Yani kızıl ekvivalenti unsiyasıyla hesaplasak bu 20 defeden çok artırıldı. Yani biz 2016 ilde istismara, idareçiliğe götürdüğümüz madenlerin resurs ve rezerv balansı bizim cəmiyyət tərəfindən aparılan kəşfiyyat ve tədqiqat işlerinin nəticəsində 20 dəfə artırılmıştır. Azergold geridə qoyduğumuz ildə regionlarda yeni mədənlərin işə salınması, iqtisadi səmərəliyin artırılması istiqamətində fəaliyyətini uğurla davam etdirilir. Belə ki, ötən il Cənab Prezident İlham Əliyev martın 19-da ölkə iqtisadiyyatının sabitliyinin, davamlılığının və xarici təsirlərə dayanıqlığının təmin edilməsi ilə bağlı tədbirlərin həyata keçirilməsi haqqında imzaladığı sərəncamına uyğun olaraq, səhmdar cəmiyyətimiz tərəfindən nəzərdə tutulmuş tədbirlər planı çərçivəsində Daşkəsəndə yerləşən Çovdar Filiz Emal sahəsinin bazasında Çovdar İnteqrə olunmuş regional emal sahəsinin yaradılması qərarı alınmışdır. Müstəqil şəkildə, yəni Çovdar yatağının, yəni Çovdar böyük yataq hesab olunur, yatağının ətrafında yerləşən, qonşu Daşkəsən və qonşu rayonların ərazisində yerləşən, nisbətən kiçik və avtonom olaraq səmərəsiz hesab edilən yataqları biz bir mənbədən emal etməklə, yəni əlavə kapital qoyuluşu etmədən, əlavə deyək zavod yaradmadan mövcud zavodda müxtəlif təkmilləşdirmə işləri aparmaqla həmin iqtisadi baxımdan səmərəsiz yataqları xatırlatmaq istəyirəm ki, yerin altında olan resurs və rezervlərin çıxarılması səmərəli formada olmalıdır. Yəni ona aparılan xərc əldə edilən gəlirdən az olmalıdır ki, səmərəli olsun. Yəni müstəqil formada həmin o ərazilər, səmərəsiz sayılan əraziləri biz səmərəli yataqlara çevirdik. Nəticədə ilk addım olaraq geoloqlarımız tərəfindən 2017 ildə kəşf edilən, yəni Azergold geoloqları tərəfindən kəşf edilən Ağyoxuş 1 yatağı 30 noyabr tarixində istismara verilmişdir və nəticədə mövcud qeyd etdiyim kimi maddi texniki resurslardan mərkəzləşdirilmiş qaydada istifadə edilməklə müstəqil şəkildə iqtisadi səmərəsizlik riski daşıyan yatağın iqtisadi səmərəliyi təmin edilmişdir. Qeyd edək ki, Ağyoxuş yatağının işlənilməsi 3 istismar mərhələdən ibarət olacaq. Ağyoxuş 1, biz qeyd etdiyim kimi 30 noyabr 2020-ci ildə istismara verdik. Sonra Ağyoxuş 2 və 3 adlandırdığımız yataqlardır. Eləcə də nisbətən yaxın məsafədə yerləşən Narçala, Mərək, Tulalar, həmçinin Çovdar yatağının yeraltı sülfit mərhələsi üzrə hasil ediləcək filizlərin emalı Çovdar inteqrə edilmiş regional emal sahəsində həyata keçirəcək. Bu emal sahəsi tam fəaliyyətə başlanması, sahənin tam fəaliyyətə başlanması bölgənin sosial-iqtisadi inkişafına böyük ölçüdə təsir göstərəcək, müsbət təsir göstərəcək və yeni daim iş yerlərinin açılmasına səbəb olacaq. Təsdiqlənmiş plan əsasında 2021-2027 illər ərzində müvafiq olaraq Ağyoxuş layihəsi üzrə növbəti yataqların Ağyoxuş 2 və 3, Mərək, Narçala, Çovdar Qızıl yatağının sülfid mərhələsi üzrə istismarı, o cümlədən Tulalar Qızıl yatağı, Filizçay polimetal yatağı, burada əsas yataq, əsas metal sink hesabı olunur, Qaradağ, Xarxar, Mazımçay, Mis və digər yataqların istifadəyə verilməsi üçün işlər görülür. Ötən ildə dövlət başçısı tərəfindən cəmiyyətə göstərilən yüksək etimadın nəticəsi olaraq Azergold səhmdar cəmiyyətinin səlahiyyətləri genişləndirilmişdir. Azərbaycan Respublikası Prezidentinin 1 sentyabr 2020-ci il tarixli sərəncamı ilə cəmiyyətin fəaliyyət sahələrinə ölkə ərazisində qara metal filizi yataqlarının tədqiqi, kəşfiyyatı işlənilməsi və idarə olunması, habelə bu sahənin inkişafına dair digər vəzifələr əlavə edilmişdir.
Möhterem Cənab Prezidentin sözü gedən sərəncamından irəli gələn tapşırıqların icrası ölkə ərazisində dəmir filiz yataqları üzrə fəaliyyətin təşkili məqsədi ilə cəmiyyət tərəfindən 14 dekabr 20-ci il tarixində ilk törəmə cəmiyyət qismində Daşkəsən Dəmir Filiz Məhdud Məsuliyyətli Cəmiyyəti dövlət qeydiyyatına alınmışdır. Hazırda şirkətin fəaliyyətinin təşkili istiqamətində müvafiq tapşırıqlar icra edilməkdədir. Məlum olduğu kimi, Azərbaycan Respublikası Prezidentinin 6 avqust 20-ci il sərəncamı ilə regionun ən nəhəng dəmir filiz yatağı olan Daşkəsən dəmir filiz yatağının istismarı verilməsi ilə əlaqədar ilkin qiymətləndirmə sənədinin hazırlanması cəmiyyətə tapşırılmışdır. Bu istiqamətdə hesabat dövrü ərzində kompleks geoloji tədqiqatların beynəlxalq standartlara uyğun aparılmasının təmin edilməsi, həmçinin ilkin iqtisadi qiymətləndirmə sənədinin hazırlanması, bazar araşdırılması, mədən planlarının hazırlanması, yataq üzrə filizlərin hasilat metodunun müəyyən edilməsi, iqtisadi göstəricilərin hesablanması istiqamətində müvafiq işlər görülmüşdür və davam etdirilməkdədir. Daşkəsən dəmir filiz yataqları üzrə 7830 metr buruq qazma işləri icra edilmiş və hazırda da proses davam etdirilir. Qeyd edim ki, yataq üzrə ilkin qiymətləndirmə sənədinin cari ilin avqust ayında hazırlanması, hökumətə təqdim edilməsi planlaşdırılır. Bu sənəd çərçivəsində yataq üzrə 21-ci ildə geoloji tədqiqatların davam etdirilməsi və metallurji işlərin aparılması planlaşdırılır. Qeyd edilən fəaliyyətin yekunlarına əsasən filizlərin bir qisminin daha sürətli şəkildə hasilata verilməsi potensialı qiymətləndirilir. Yəni Daşkəsən dəmir filiz yatağı çox böyük yataq olduğu üçün və burada ölkənin metallurji tələblərinin təmin edilməsi üçün və potensial olaraq ixrac mənbəyinə çevrilməsi üçün düzgün dayanıqlı istehsalatın mədən istehsalatının qurulması üçün düzgün və planlı tədqiqat işləri aparılmalıdır və bu artıq qəbul olunmuş beynəlxalq praktikadır, təcrübədir və biz də həmin təcrübəyə əsaslanaraq işimizi qururuq. Lakin zavodun və sahənin daha tez dövrdə, daha yaxın dövrdə səmərəli və gəlir gətirən müəssisəyə çevrilməsi üçün biz bir rezervlərin bir qismini konsentrat formasında istehsalatının, yəni qısa dövr ərzində istehsalatını planlaşdırırıq. Bunun üçün də həmin qeyd etdiyim ilkin əsaslandırma sənədi çərçivəsində müvafiq araşdırmalar aparılmaqdadır. Hesabat dövründə Azərbaycan Respublikası Prezidentinin koronavirus pandemiyasının və bundan irəli gələrək dünya enerji və səhm bazarlarında baş verən kəskin dalğalanmaların ölkə iqtisadiyyatına, makroiqtisadi sabitliyə, ölkədə məşğulluq məsələlərinə və sahibkarlıq subyektlərinə mənfi təsirinin azaldılması ilə bağlı bir sıra tədbirlər haqqında 20-ci il 19 mart tarixli sərəncamı, Cənab Prezidentin sərəncamı və İqtisadiyyat Nazirliyinin müvafiq həmin sərəncamdan irəli gələrək müvafiq tapşırıqları əsasında da cəmiyyət tərəfindən işlər görülmüşdür. Belə ki, 2020-ci ildə icrası nəzərdə tutulmuş layihələr portfeli geniş təhlil edilmiş və növbəti dövrlərdə tədqiqat və istehsalat proqramımıza uyğun olaraq planlaşdırdığımız işləri ölkədə iqtisadi fəallığın qurulması və təşviqinə töhfələrin verilməsi məqsədi ilə məhz 2020-ci ildə görülməsi üçün əlavə tədbirlər planı hazırlanmışdır və İqtisadiyyat Nazirliyinin müvafiq əmri ilə təsdiqlənmişdir.
Əlavə tədbirlər proqramının icrası ilə regionlarda məşğulluğun artırılması istiqamətində mühüm addımlar atılmışdır. Belə ki, padratçı şirkətlər daxil olmaqla məhz həmin işlərin görülməsi nəticəsində təmin edilmiş əməkdaşların orta sayı 658 nəfər təşkil etmişdir. Yəni, əlavə 658 nəfər təşkil etmişdir və bu nəzərə alın ki, bu regionlardan söhbət gedir və ümumilikdə 20,7 milyon manat məbləğində vəsait ölkə iqtisadiyyatına cəlb edilmişdir. Diqqətinizə çatdırım ki, əlavə tədbirlər proqramının icrası üçün tələb edilən vəsait dövlət büdcəsindən cəmiyyət tərəfindən istənilməmişdir. Cəmiyyətin Bakı Fond Birjası vasitəsilə istiqrazlarının emissiyası hesabına təmin edilmişdir. İki trans üzrə baş tutmuş və 2 milyon ABŞ dolları təşkil edən istiqrazların emissiyasında tələb təklifi təsəvvür edin, orta hesabla 2 dəfədən çox üstələmişdir. Nəzərə alın ki, bu açıq hərraç metodu ilə həyata keçirilən emissiyadır və nəticədə cəmiyyət üçün planlaşdırdığımız illik faiz xərcinin 4%-dən 3.36%-ə dək enməsinə nail olmuşdur. Məlum olduğu kimi, ölkəmizin parlaq qələbəsi nəticəsində işğaldan azad edilmiş ərazilərdə əlvan metalların qeyri-qanuni hasilatı üzrə fəaliyyətin hüquqi qiymət alması məqsədi ilə cəmiyyət tərəfindən 2018-ci ildən araşdırmalar aparılmışdır. İcra edilən layihə çərçivəsində hazırlanmış məhkəmə strategiyası üzrə hesabat sənədi 2020-ci ilin iyul-dekabr ayları ərzində layihə çərçivəsində toplanılmış məlumatlar və faktlarla birlikdə müvafiq dövlət qurumlarına təqdim edilmişdir. Sənəddə işğal zamanı Qarabağda əlvan metalların qeyri-qanuni hasilatı və ticarəti ilə məşğul olmuş, sevindirici haldır ki, biz bunu keçmiş vaxtda artıq deyə bilirik, olmuş şəxslər və şirkətlər, qeyri-qanuni hasilata dəstək verən qaçaqmalçı şəbəkələr zənciri, onların qanunsuz fəaliyyəti barədə ictimai açıq mənbələrdən toplanmış detallı məlumatlar əks olmuşdur. Bununla yanaşı cəmiyyət tərəfindən işğaldan azad olunmuş ərazilərinin bərpası və inkişafı konsepsiyasına uyğun olaraq İqtisadiyyat və Ekologiya və Təbii Sərvətlər Nazirlikləri ilə birlikdə əlvan metal yataqlarının gələcək istismarı ilə bağlı müvafiq araşdırmalar və digər lazımi işlər proqramlaşdırılır. Bundan sonrakı mərhələlərdə də Azərqol Qapalı Səhmdar Cəmiyyətini dövlətimiz tərəfindən bu istiqamətdə aparılacaq vahid siyasətə bütün resursları vasitəsilə dəstək verməyə, öz üzərinə düşən vəzifələri yerinə yetirməyə hazırdır. Heç şübhəsiz, işğaldan azad edilən ərazilərimizdə əlvan metal ehtiyatlarının potensialı ölkənin dağ mədən sənayesinin və metallurgiyanın gələcək inkişafında böyük rol oynayacaqdır. Sənaye əhəmiyyətli proqnoz resurslara malik çoxsaylı qızıl, gümüş, mis, civə və digər faydalı qazıntı yataqlarının istismara verilməsi azad edilmiş ərazilərimizdə sənayeni yenidən təşkil etməyə, iqtisadiyyatın əksər sahələrinin inkişafını intensivləşdirməyə, yerli əhalinin əlavə iş yerləri ilə təmin olunmasına, eləcə də bərpa olunacaq şəhər və kəndlərin inkişafına böyük ölçüdə tövbə və dəstək olacaqdır. Ötən il ölkədə mövcud əlvan metal filizi yataqları üzrə məlumat bazasının beynəlxalq standartlara uyğunlaşdırılması, mədənlər üzrə səmərəlilik dərəcəsinin müəyyənləşdirilməsi məqsədi ilə bütün mineral ehtiyatlarının, ölkənin bütün mineral ehtiyatlarının beynəlxalq qəbul edilmiş normalar üzrə yenidən hesablanması istiqamətində işlər davam etdirilmişdir. Belə ki, Dövlət Geoloji İnformasiya Fondunda saxlanılan mətn və qrafik əlavələrinin elektronlaşdırılaraq təhvil verilməsinə dair Azərqold Səhmdar Cəmiyyəti ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidməti tərəfindən imzalanmış müqavilə üzrə nəzərdə tutulan qrafik və sayfələrin 75% elektronlaşdırılmışdır.
Məlumatların elektronlaşdırılması son hədəf deyil. Elektronlaşmış məlumatların düzgün beynəlxalq mədəncilik sayəsində qəbul olunmuş standartlara uyğun rəqəmsallaşdırılması prosesinə də başlanılıb. Burada da bizə həm yerli, həm də xarici mütəxəssislərin dəstəyi göstərilir. Çünki bu proses beynəlxalq standartlara uyğun, tam uyğun formada həyata keçirilməlidir və bunun nəticəsində məlumatların effektiv şəkildə rəqəmsallaşdırılmasının təşkili üçün ekspozisiyalar, çöl tədqiqat işləri aparılır və bu rəqəmsallaşdırma nəticəsində səmərəlilik sırasına və prinsipinə əsasən mədənlərin gələcək kəşfiyyat və hasilat proqramının qurulmasında da böyük dəstək ola bilər. Azərgold ötən il sənayenin daha bir sahəsi. Zərgərlik sənayesinin inkişafı ilə bağlı icra edilmiş layihələrdə də fəal iştirak etmişdir. Bildiyiniz kimi 2020-ci ilin fevralın 18-də İqtisadiyyat Nazirliyinin təşəbbüsü və rəhbərliyi ilə eyni vaxtda Dövlət Gömrük Komitəsi, Dövlət Vergi Xidməti, Kiçik və Orta Biznes İnkişafı Agentliyi və Azərgold Qapalı Səhmdar Cəmiyyətinin iştirakı ilə Azərbaycanda zərgərlik bazarının inkişaf perspektivləri, problemlər və imkanlar mövzusunda sahibkarlarla görüş keçirilmişdir. Zərgərlik sənayesinin inkişafını ləngidən bir sıra problemlər gündəmə gətirilmişdir. Görüşdə İqtisadiyyat Nazirliyi və digər qurumlar tərəfindən zərgərlik bazarında alternativ yollarla, yəni qaçaq malçılıq, vergilərdən azad yayılma və s. üsullarla məmulatların satışa çıxarılması və müvafiq nəzarət orqanının mövcud olmamasından istifadə edərək göstəriləndən daha az əyarlı məhsulları alıcılara təqdim etməsi əsas problemlərdən biri kimi qeyd olunmuşdur. Bununla yanaşı müəyyən edilmişdir ki, Çin, Hindistan, İtaliya və Türkiyə kimi bu sahədə zəngin təcrübə malik ölkələrdə xam mal, qızıl, qiymətli daşlar və hazır məmulatların maya dəyərinə əlavələr, yəni bura ədavə və digər rüsumlar daxil olmaqla təqribən sıfırdan, təsəvvür edin, sıfırdan 24%-ə dək təşkil edir. Bu vəziyyətdə ölkəmizdə ölkəmizə idxal olunan xam mal, qızıl, qiymətli daşlar və məmulatlara maya dəyərin əlavələri ortalama 42%-ə dək artır. Bu da bazar iştirakçıları tərəfindən xam malı qeyri-qanuni yollarla əldə edərək alternativ yollarla istehsalat etməyə, eyni qaydada da satışa çıxarmağa və nəticədə vergi və rüsumlardan ödənilməsindən yayılmağa şövq edir. Digər tərəfdən, dünyada müasir və innovativ keyfiyyətə nəzarət mexanizmlərinin mövcud olmasına baxmayaraq, hazırda yerli zərgərlik zənayesinin dəyəri zənciri üzrə keyfiyyətə nəzarət sisteminin yoxluğu, iqtisadi itkilərlə tədarükçülərin və alıcıların hüquqlarının pozulmasına səbəb olması faktları əsas problem kimi müəyyən edilmişdir. Bu mövzular, qeyd edim kimi, 2020-ci ilin fevral ayında keçirilən İqtisadiyyat Nazirliyi tərəfindən keçirilən görüşdə səslənilən problemləridir. Bütün bu problemlərin həlli məqsədi ilə İqtisadiyyat Nazirliyi tərəfindən işçi qrupu yaradılmışdır. İşçi qrupun fəaliyyəti çərçivəsində hazırlanmış təkliflər zərgərlik sənayesində mövcud fiskal siyasət çərçivəsində stimullaşdırma, gömrük rüsumların o cümlədən aksiz və əlavə dəyər vergisinin optimallaşdırılması, məmulatların dövriyyəsinə və keyfiyyətinə nəzarət mexanizminin tətbiqi, maliyyələşdirmə və stimullaşdırma mexanizmlərinin formalaşdırılması, zərgərlik ənənələrin gənc nəslə ötürülməsi məqsədi ilə peşə təhsil məktəblərinin yaradılması və s. istiqamətlərdə sistemli islahatların aparılmasını ehtiva edir. İslahatların icrası nəticəsində zərgərlik sahəsi üzrə ölkə büdcəsində vergi və rüsum formasında daxil olma var iki dəfədən çox artacağı gözlənilir. Yəni vergi və rüsumların
dəyəri ilə rəqəmi azalmasına baxmayaraq dövriyyənin artması hesabına buna nail olacağı gözlənilir. Bununla yanaşı artıq qızıl istehsalçıları rəsmi və şəffaf formada xammal əldə etmək və bu xammaldan istehsal ediləcək qızıldan hazırlanan məmulatların ixracını rahatlıqla həyata keçirmək imkanı da qazanmış olacaqlar. Çünki görüşlərdə səsləndirilən problemlərdən biri də yerli qızıldan və daşlardan hazırlanan məmulatların istehsalçıları məhz istehsal etdiyi məhsulların ixrac edilməsinə, yəni digər ölkələrdə bu sahəyə böyük marağın olmasını əsas gətirərək ixrac problemlərinin də həll olmasına dəstək olacaq. Sözü gedən sistemli islahatların nəticəsində Azərqol tərəfindən atılacaq ilk addımlardan biri kimi satış mərkəzinin yaradılması nəzərdə tutulub. Bunu biz ilk dəfə səsləndiririk. Burada Azərqol tərəfindən istehsal edilən sikkə və külçələrin minimal mənfəət marjası ilə satışı və bu məhsulların qızılın dünya birjasındakı cari qiymətinə uyğun geri alışı reallaşdırılacaq. Beləliklə, Azərqol Qapalı Səhmdar Cəmiyyətindən qızıl sikə və külçələri əldə etmək istəyən müştərilər gələcəkdə bu məhsulların təkrar bazarda hansı qiymətə sata biləcəyini təxmin edəcəklər. Tətbiq edilməsi planlaşdırılan sistem bu sahədə ikinci əl bazarının kölgə iqtisadiyyatından çıxarılması üçün mühüm tövbə verəcək. Daxili pərakəndə bazara yerli qızıl və gümüşdən hazırlanan sikkələr təqdim edən şirkətimiz bu layihəni xüsusilə mədəniyyətimiz, incəsənətimiz, tariximiz və bir sözlə milli dəyərlərimizin təbliğinə yönəldir. Yəni bundan əvvəlki görüşlərdə və media nümayəndələri ilə görüşlərdə mən səsləndirmişdim ki, bu yəni külçə və sikkələrin hazırlanması üçün ayırdığımız vəsait və o dövriyyəni təşkil edən vəsait bizim ümumi gəlirin 1%-dən azdır. Yəni biz bu layihəni əlavə gəlir mənbəyi kimi yox, məhz qeyd etdiyim kimi milli dəyərlərimizin təbliği üçün həyata keçirmişik. Üzərində Heydər Əliyev mərkəzi, Qobustan qaya üstü təsvirləri, Qarabağ xalçasının çərəbi naxışı əks olunmuş məhsullar 2019-cu ildən etibarən satışdadır. Ötən ilin sonlarına yaxın yeni dizayn çeşidlərinin seçilməsi məqsədilə Azərqol və Heydər Əliyev mərkəzinin birgə təsis etdiyi Qarabağ incilləri mövzusunda müsabiqə elan edilmişdir. Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun qələbəsinə və işğaldan azad edilən Qarabağa həsr olunan müsabiqənin layihə qəbulu mərhələsi dünən başa çatmışdır. Ümumilikdə 900-dən artıq layihə təqdim edilmişdir. Növbəti mərhələdə ölkəmizin tanınmış mütəxəssislərindən, dizaynerlər və rəssamlarından təşkil edilmiş münsiflər heyəti 4 meyar üzrə estetik görünüş, konseptual mövzu, yəni mövzuya uyğunluğu, unikallıq və tədbiqə yararlılıq meyarları əsasında birinci, ikinci, üçüncü yerin qalibi seçiləcəkdir. Əlavə olaraq, müsabiqədə iştirak üçün seçilən bütün layihələr azergold.gift saytında onlayn səs verməyə çıxarılacaq və ən çox səs toplayan layihə izləyici rəğbəti nominasiyası üzrə qalib elan ediləcək. Gələcəkdə müsabiqənin qalibi elan edilmiş dizayn nümunələri əsasında yeni dizaynlı sikkələrin istehsalatı icra olunacaqdır. Azərqol Qapalı Səhmdar Cəmiyyəti ölkədə dağ mədən sənayesinin inkişafı üçün ən vacib elementlərindən sayılan kadr potensialının artırılmasına da xüsusi önəm verir. Sevindirici haldır ki, hazırda qızıl və gümüş hasilatını və emalını həyata keçirdiyimiz Daşkəsən rayonunda məşğulluğun səviyyəsi Azərqolun fəaliyyəti başlandığından sonra xeyli artmışdır. Əlbəttə ki, biz bununla kifayətlənmək fikrində deyilik. Önümüzdəki illərdə də bu sahədə müvafiq addımların atılması, digər bölgələrdə də yeni mədənlərin işə salınması və
təbii ki, yeni iş yerlərinin açılması istiqamətində tədbirlərin görülməsi nəzərdə tutulmuşdur. Məhz bu məqsədlə cəmiyyətin orta və uzun müddətli korporativ strategiyası çərçivəsində növbəti illər üzrə kadr ehtiyatları müəyyən edilməsi və kadrların zamanında cəlb edilməsinin təmin edilməsi istiqamətində tədbirlərə başlanmışdır. Xatırlatmaq istəyirdim ki, ən pik dövründə bizə 14 min işçi eyni vaxtda işləyəcək. Mütəxəssislərin ixtisas biliklərinin artırılması, təhsil, elm, istehsalat və birgə təhsil proqramları sahəsində qarşılıqlı maraq doğuran əməkdaşlığın yaradılması məqsədi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Geologiya və Geofizika İnstitutu və ölkənin aparıcı yerli universitetlərlə əməkdaşlıq memorandumları və protokolları çərçivəsində tərəfdaşlıq davam etdirilmişdir. Nəzərə alsaq ki, tələb olunan ixtisaslar hamısı ali təhsil ixtisaslarına uyğun deyə orta peşə ixtisasları da var. Biz keçən ildən peşə təhsil üzrə dövlət agentliyi ilə əməkdaşlığa başlamışıq. Ali məktəblərə əldə olunmuş razılaşmalara uyğun olaraq müvafiq peşə ixtisas sahəsi üzrə təhsil alan tələbələrin çoxdar və digər yataqlar üzrə mütəmadi səfərləri təşkil olunur. Beləliklə, ali məktəblərdə elmi nəzəri biliklərə yiyələnən tələbələr əyani sürətdə istehsalat təcrübəsinə də yiyələnmiş olurlar və təcrübəsini uğurla tamamlamış məzunlar cəmiyyətdə işlərə təmin edilirlər. Hesabat ili dövründə fəaliyyət sahələrində dayanıqlı, təhlükəsiz iş şəraitinin təmin edilməsi məqsədi ilə əməyin mühafizəsi və texniki təhlükəsizlik, habelə digər əlaqəli sahələr üzrə müvafiq tədbirlər fəaliyyət planına uyğun olaraq uğurla icra edilmişdir. Hesabat ilində xəsarətsiz ötüşən iş saatlarının miqdarı 554.333 saat olmuşdur və ümumilikdə 2016-2020-ci illər ərzində xəsarətsiz ötüşən iş saatlarının miqdarı 2 milyon saati ötmüşdür. Bu rəqəm 4 ildir ki, fəaliyyət göstərən bir müəssisə üçün olduqca yüksək göstərici hesab olunur. Eyni zamanda cəmiyyət fəaliyyətini 2020-ci il ərzində bütün dünya ölkələrində mövcud olan koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə Nazirlər Kabinetinin müvafiq qərar və tapşırıqlarına uyğun olaraq Reala baxırsanız, qeyd edim ki, Azərqod Qapalı Zəhimdar Cəmiyyətində ötən ilin yekunlarına dair hesabat xarakterli mətbuat konfransı keçirilir. Səbəsiz mətbuat konfransında İdarə Heyətinin sədri Zakir İbrahimovun məlumatlarını dinlədiniz.